Hər kəsə salamlar. Windows 10 dərslərinin 3-cü videosunu artıq çəkirəm. Bu videoda File Explorer, Windows 10-a məxsus olan File Explorer proqram pəncərəsinin içərisində olanları izah eləyəcəm. Əvvəlcə baxaq bu File Explorer proqramının pəncerasında nələr olur, nə üçündür bu proqram? File Explorer proqramı Windows 10-un standart proqramlarına aiddir. Baş menyuya daxil olaraq da proqramların içərisindən də biz onu aça bilərik və ya hər hansı bir qovluğu açdıqda Həmin proqramın pəncərəsi qarşımıza çıxır bizim. Bu proqram pəncərəsi faylların və qovluqların daha asan idarə olunması üçün nəzərdə tutulubdur. Gəlin baxaq görək burada nə var. Proqram pəncərəsini belə də açıla bilərik. Taskbarın üzərində onun piktogramı üzərinə vurmaqla da açıla bilərik. Qarşımıza çıxır onun pəncərəsi. Deməli pəncərədə nə olur? Pəncərənin ən yuxarı hissəsi bu hissə adlanır title bar, başlıq sətri. Başlıq sətrinin sağ tərəfində Digər proqram pəncərlərində də olduğu kimi pəncərəni idarə düymələri yerləşir. Pəncərənin bağlanması, pəncərənin bağlanması, daha sonra pəncərənin restore down əvvəlki ölçülərinə geri qaytarılması, tək düzbucaqlını basdıqda isə pəncərənin maximize tam ekran boyunca açılması. Birdə ki yanında minimize düyməsi var. Bu da pəncərəni tapşırıqlar zolağına yığır. Yəni ekrandan yığışdırır, tapşırıqlar zolağında taskbarda iktinoqramı qalır. Başlıq sətrinin sol tərəfində daxil olduğumuz qovluğun adı görsənir burada. Daxil olduğumuz qovluğun adı. Solunda, onun da solunda isə quick access toolbar burada görsənir. Cəld müraciət paneli. Hansı ki, tez-tez istifadə etdiyimiz əmrləri biz bura qoya bilərik, burdan istifadə edə bilərik. Necə bu əmrləri bura yerləşdirə bilərik? Yanımda balaca düymə var. O düyməyə basmaqla biz o vacib Testis istifadə etdiyimiz əmrləri bura yerləşdira bilərik. Hal-hazırda burada 2 dənə düymə var. Xüsusiyyətlərə baxmaq üçün lazım olan düymə və yeni qovluq yaratmaq üçün lazım olan düymə. Məsəl üçün testis delete əmrindən istifadə ediriksə, delete düyməsində bura yerləşdira bilərik. Ən küçdə isə sol tərəfdə pəncərənin tiktoqramı yerləşir. Bu piktogram üzərində də 2 dəfə kliklədikdə proqram pəncerasını bağlaya bilərik biz. Başlıq sətrinin aşağı hissəsində bu hissədə yerləşir Ribbon interfeysi, hansı ki ofis proqramlarında da belə bir interfeyslə siz artıq qarşılaşmısınız. Ribbon interfeysində burada tablar yerləşir, tablar və hər bir taba məxsus olan lent yerləşir. Məsələn, Home tabı üzərində vurduqda Home lenti açılır və hər bir lent özü də lent qruplarına bölünür, xətlərlə ayrılıb görürsüz Clipboard lent qrupu Organize lent qrupu, new lent qrupu, open və select lent qrupu və burada home du, share du, view du burdakı bu əsas tabları biz lent tablarını görə bilərik. Faylda tabda ancaq fayl lentada açılmır, daha böyük pəncərədə açılır. Bir də iş zamanı ortaya çıxan tablar var. Məsəl üçün şəkillərlə işləmək üçün burada tutaq ki, picture tools ekrana çıxır. Müxtəlif obyektlərlə işləyəndə orada əlavə tablar ekranda bu hissədə görsənə bilər. E, bu tabları, bu tabların lentasını ekrandan yığışdıra bilərik biz. Baxın, bunun sağ tərəfinə gələndə burada balaca düymə var. Bu düyməyə basmaqla ribonu minimize və yaxud da expand genişləndirə bilərik. Yığışdırırıq ekrandan o lentanı və yaxud da genişləndirə bilərik. Yanında da kömək pəncerasına daxil olmaq üçün bir düymə yerləşir. Ee, ribbonun aşağı hissəsində, ribbonun aşağı hissəsində bu hissədə yerləşir ünvan sətri. Hansı qovluğa daxil olmuşuqsa, o qovluğun ünvanını burada görə bilərik. Məsəl üçün, hazırda AA adlı bir qovluğa daxil olmuşuq. Orda Desktop adlı qovluğa, onun oradan da ee, Desktop adlı bir qovluq, onun da bir üst səviyyəsi Ziz PC adında bir qovluqdur. Sağ tərəfə keçəndə bu hissədə search yerləşir cari qovluğun içərisində axtarış aparmaq üçündür bu search. Hansı qovluğa daxil olsaq, o qovluğun içərisində axtarış eləyə bilərik burada. E, burada düymələr yerləşir, hansı ki bir addım əvələ, bir addım sonraya qayıtmaq üçün lazım olan düymələr, bir də bir səviyyə yuxarı qovluğa keçmək üçün lazım olan düymə. Baxın, bu istifadəçilər çox hallarda bu iki düyməni bir-biri ilə qarışdırır, belə deyək, qarışdırır. E, bax bu düymə və bu düymə Bunların fərqləri nələrdir? Gəlin bunların fərqlərinə baxaq. Bax bu bir səviyyə yuxarı qolluğa keçir. Gəlin belə bir şey eləyəcəm burada. Baxın. Baxın burada e, DVD adında bir qolluğa daxil oluram. Baxın bu qolluğun bir səviyyə yuxarısı buddur. Bir səviyyə yuxarısı buddur. Ancaq mən hal-hazırda hansı qolluqdayam? Windows qolluğundayam. Baxın DVD-yə daxil oluram. İndi mən bu düyməni vursam, baxın Auto boot bir səviyyə yuxarıya keçir. Bunu deməni vursan, baxın, Windows qolluğuna keçir. Axırıncı hansı qolluqla işləmişdim, həmin qolluğa keçir. Yəni bu bir səviyyə yuxarı qolluğa keçmək üçün, bu isə axırıncı hansı qolluqla işləmişdim, ona geri qayıtmaq üçün. Hər dəfə bir addım geri qayıtmaq üçün istifadə olunur. Eee, bunun bu bölmənin aşağı hissəsində yerləşir navigation pane, hərəkət paneli. Burada yerləşir iş sahəsi Və aşağı hissədə yerləşir vəziyyət sətri. Vəziyyət sətri yerləşir. E, burada əlavə panellər açıla bilər. Preview pain, ondan başqa e, details pain belə panellər də bu hissədə açıla bilər. View-a keçəndə ona baxacağıq biz. Bu pəncərənin ümumi görünüşü barədə. Gəlin indi pəncərə ilə işləyək. Görək bu tabların içindəki əmrlər nə iş görər. O pəncərə ilə işləmə bağlı əmrlərə baxaq. Deməli, daxil oluram əvvəlcə fayla Faylın içərisində bu sağ tərəfdə yerləşir. Baxın, test-test daxil olduğumuz qovluqların adı göstərilir burada. Test-test daxil olduğumuz qovluq adları göstərilir. Yanında onları baxın burada ə, pin eləmək üçün, ora yapışdırmaq üçün düymə də var burada. Baxın, üzərinə vururam. Bu bir dəfəlik burada qalır, hər dəfə dəyişmir də bu. Ə, daha sonra open new window. Yeni pəncərə açmaq üçün lazım olan düymə budur. Üzərinə vururam. New folder yeni, yəni bu qovluq pəncərəsinin yenisini açır. Eyni pəncərənin yenisini açır. Daha sonra Open Windows PowerShell düyməsi var. Windows PowerShell Windows örtüyüdür, PowerShell örtük proqramıdır. Bunun pəncərəsini açır. Burada biz əmirli interfeyslə Windows-la, əmirli interfeyslə işləyə bilərik. Komandaları yazmaqla əmirli interfeyslə biz işləyə bilərik burada. Hər hansı bir qovluğa daxil olaraq, hər hansı bir ə e, fayla daxil olarıq və sərə onlarla işləyə bilərik əmrlil interfeyslə. Daha sonra burada change folder and search options düyməsi yerləşir. Bunun üzərinə vuranda qovluqlarım e, qovluqlarım xüsusiyyətlərinin nizamlamaası. Baxın folder options. Qovluqların xüsusiyyətlərinin nizamlamaası ilə bağlı bir pəncərə açılır. Bu pəncərədən biz nə iş görə bilərik? Gəlin bu pəncərəni izah edim əvvəlcə. Deməli burada var. Open File Explorer to. Yəni File Explorer açanda nə ilə açsın? Quick Access. Yəni burdakı bu Quick Access, e, belə deyək, qovluqları var. Quick Access-in içərisində olan, onlarla açsın, yoxsa qeyd eləyərəm This PC-ni. Yəni bu kompüter qovluğunu açsın. File Explorer-i ilk dəfə açanda nə görsənsin, yəni? Burdan onu seçə bilərik biz. Aşağı hissədə, baxın, burada qeyd olunubdur. Open in child folder, in the same window. Yəni hər bir qovluğu eyni pəncərədə aç. Hal-hazırda susmaya görə bu vəziyyətdədir. Mən istənilən qovluğu, hansı qovluğu açsam, burdan keçirəm bir qovluqdan digərinə, hamısı bir pəncərənin içində açılır. Bir də var. Open each folder in its own window. Burada isə deyir ki, baxın, baxın, dəyişəndə piktogramından da görünür. Bu vahid bir pəncərədədir. Burada isə hər qovluğa baxın, ayrıca pəncərə açılar. Bunu əmri seçəndə, indi baxın, qovluq açıram yeni pəncərə. Bu qovluğu açıram yeni pəncərə. Baxın, Hər birinə ayrıca pəncərə açılır. Bu da bizə sərf eləmir. Ekranda pəncərələr dolur. Ona görə biz burada ə, open içvoldur, inzə save window bundan istifadə eləyə bilərik. Aşağıda normalda biz obyektləri necə açırıq? Double kliklə. Yəni obyektin üzərində bir dəfə vuranda, single klik eləyəndə o obyekt seçilir. İki qat vuranda isə o obyekt açılır. Bunu biz dəyişdirə bilərik ki, single click-lə açılsın. Bu zaman obyekti necə seçə bilərik? Sadəcə göstəricinin üzərinə gətirəndə obyektin obyekti seçilir. Fayl və ya qovluq seçilir, üstünə bir dəfə vuranda isə o açılır. Və bu zaman e, hər zaman altından xətt çəkilsin, yoxsa mən üzərinə gələndə, yəni açdığım pəncərədə adların altından xətt çəkilsin. Bir də var, mən üzərinə gələndə adların altından xətt çəkilsin. Bir qat click-lə açılsın. Mən göstəricinin üzərinə gətirəndə adlarının altından xətt çəkilsin. Bu əmri seçdim. Baxın, OK vururam. Baxın, obyektin üzərinə gələndə altından xətt çəkilir. Üstündə bir qat klikləyəndə isə obyekt açılır. Deməli, hardan nizamladıq? Faylda Change Folder and Search Options pəncerasından bunu nizamlaya bildik biz. Ə aşağıda privacy bölməsi yerləşir, məxfilik bölməsi. Bu nədir? Burada qeyd olunubdur, baxın burada. Quick Access də deyir, ə, son açılmış, son istifadə olunmuş faylları göstər. Quick Access baxın bu bölmədə son istifadə olunmuş faylların siyahısını göstər. Qarşısına işarə vursan bunlar görsənər. Bir də son daxil olduğum yerləri göstər deyir. Baxın, burada daha dəqiqdirsə, test-test daxil olduğum yerləri göstər. Baxın burada siyahı var. Üsə də siyahı var. Mən bunun qarşısındakı işarəni götürsəm, onlar görsənməz. Və yaxud da daxil olduğum, hansı faylları açmışdımsa, onların siyasını təmizləyə bilərəm mən. Tamamilə təmizləyə bilərəm onları. Və gəlirəm burda restore defaultu vuranda öz susmaya görə olan halına geri qaytarır. Yəni standart halda necə idisə ora geri qaytarır. Bu folder options pəncerasının general bölməsindən olan əmrlər idi. View bölməsinə keçək burada. View-un içərisində nələr var? Burada görünüşlə bağlı əmrlərdir. Məsəl üçün gizli obyektlər görünsün ya yox. Gizlətdiyimiz obyektlər ola bilər. Gizli qovluqlar, fayllar, onların görünüb görünməməsi. Faylların extensionlarının genişlənmələrinin görünüb görünməməsi, yəni onların sonluqları, faylların genişlənmələri, onların görünüb görünməməsi, gizli disklərin görünüb görünməməsi, boş disklərin görünüb görünməməsi. Yəni burada view bölməsindən adından məlumdur. Görünüşlə bağlı əmrləri biz burdan tənzimləyə bilərik. Məsəl üçün deyirəm gizlətmə extensionları çox istifadə olunan əmrlərdən biridir bu da. Burada da deyirəm ki, gizli obyektləri göstər. OK vururam. Baxın, deməli extensionlar bunun genişlənmələri. Baxın TXT, DLL, EXE faylların sonluqlarını biz görə bilərik, tiplərini görə bilərik. Həmçinin gizli faylları da göstər dedim. Baxın burada Rəngi solğun formada bu gizli fayllar, sistem faylları burada görsənir. Yığışdırmaq üçün nə edirik? Fayldan Change Folder and Search Options-dan View-yə keçib, deyə bilərəm burdakı Don't show hidden files, folders, drives. Bunu vuran da artıq o gizli sistem faylları və s. onlar yenidən gizlədilir, görsənmir, yəni. Başqa faylda nə var? Help var. Kömək pəncerasına daxil olmaq üçün düymədir və close pəncərənin bağlanması üçün lazım olan düymədir. Gəl indi baxaq Home tabının əmirlərinə. Deməli Home tabının içərisində nələr var? Burada var clipboard lent qrupu, clipboard lent qrupu. Clipboardun içərisində burada var Quick to Quick Access. Quick Access bu bölmədir. Yəni bu bölməyə deyir e, pin elə, yəni yapışdır bu bölməyə. Məsələn, sınaq adında bu qovluğu seçmişəm, pin eləyirəm bura. Tez-tez istifadə etdiyim qovluqları bura pin eləyə bilərəm. Susmayır deyir o burada desktop olur, downloads olur, documents olur, pictures olur. Digər istədiyim qovluğu da mən seçib pin vursam bu quick access bölməsinə onu yapışdıra bilərəm. Başqa bu klipbordun içində nə var? Klipbord məlumdur, mübadilə büferidir. Burada olacaq təbii ki, kopyalamaq, yəni surətini almaq, yapışdırmaq, kəsmək əmrləri və digər əmrlər. Deməli, kopyalamaq, surətini almaq yəni. Məsəl üçün belə bir burada təqdimat faylı var. Seçirəm, kopy. Onu kopyalayıram, kopyalayıram. Və ə, istədiyim bir qovluğun içində, baxın burada, məsəl üçün burada. Gəlib paste düyməsini vursam, onu orada yapışdıra bilərəm mən. Deməli, nə olacaq? Surətini alanda burda da qalır, digər qovluğun içərisində də yerləşir. Surətini alıb mübadilə buferinə göndərmişdi. Onu digər qovluğun içərisində də istədiyimiz qədər yapışdıra bilərik biz onu. İndi cut əmrini icra etsək nə olar? Baxın, cut əmri obyekti yerindən kəsir, rəngidə solğun olur. Yerindən kəsdil. İstədiyim bir qovluğun içərisinə daxil olub onu ora paste edə bilərəm. Yəni baxın bura da daxil oluram. Yenidən peystləmək istəyəndə artıq mümkün deyil. Yəni burada belə bir şey var ki, kopyalanmış, surəti alınmış obyektləri dəfələrlə yapışdıra bilsəm də, kəsilmiş obyekti yalnız bir dəfə yapışdıra bilirəm. Ondan bir dəfə istifadə edə bilirəm mən. Baxın kopyaladım, daxil oluram, ə, tutaq ki, sınaq qovluğuna, orada yapışdırıram. İnfo qovluğuna daxil oluram, orada yapışdırıram. Yəni surəti alınmış obyekti Bufferdən silindən anadək istənilən sayda yapışdıra bilərik biz. Ancaq kəsilmiş obyekti yalnız bir dəfə istifadə edə bilərik. Ee, yanında başqa nə var bunun? Yanında var burada copy paste. Faylın yolunun kopyalanması. Faylın yolunun kopyalanması. Bax bu faylın yolu nədirsə, yəni bu fayl harda yerləşirsə, onun yolunu kopyalamaq olar bu ilə. Baxın, faylı seçirəm, copy paste vururam, yolunu kopyaladım. İstənilən bir proqrama gəlib onu əlavə edə bilərəm. Məsələn, Word-u açıram, Ctrl V-ni vursam, mübadilə buffer-indədir çünki o baxın, faylın yolunu burada yapışdırdı. Yəni burdan görünür ki, em.txt faylı info qovluğundadır, info sınaqda, sınaq new folder-da, new folder-da C diskinin içərisindədir. Yəni bu əmr faylın yolunun e kopyalanması üçün istifadə olunurdu. Paste shortcut isə, paste shortcut isə Kopiyalanmış obyektin, məsəl üçün, kopyaladım, onun qısa yolunu yapışdırmaq üçündür. Qısa yolu nədir? Obyektə istinaddır qısa yolu. Məsəl üçün desktop qoluğuna keçirəm, o obyektə olan istinadı burada yapışdırıram. Qısa yolun həcmi elə bir çox olmur. 1-2 kilobayt olur qısa yolların həcmləri. Böyük olmur, yəni. Sadəcə o fayla gedən yolu göstərir. Növbəti videolarımda o qısa yolların yaradılması, onlarla iş qaydalarını sizə ayrıca izah edəcəyəm. Deməli bu oldu clipboardun içərisində olanlar. Clipboard pəncerasından e, clipboard lent qrupundan daha doğrusu həyata keçirilən əmrlər. Gəlin indi baxaq, deməli e, organize lent qrupuna baxaq. Görək organize lent qrupunun içərisində hansı əmrlər var. Organize-in içərisində var move to, copy to. Bular nə iş görür bular? Ob'ektin yerini dəyişir. Bu isə ob'ektin surətini alır. Sadəcə olaraq bunlar mübadilə buferi ilə işləmir. Məsələn, bax bu obyektin sürətini mübadilə buferinə göndərirdi, oradan da istədiyim yerə onu yerləşdirə bilirdim mən. Həmçinin bu obyektin yerini mübadilə buferinə dəyişirdi, onu da istədiyim yerə sonra yerləşdirə bilirdim. Bu əmrlər isə mübadilə buferi istifadə olunmadan, baxın, obyektin yerini dəyişdirir move, bu isə mübadilə buferi istifadə olunmadan obyekti surətini alır, kopyalayır yani. Məsələn, bu obyekti seçdim. Gəlirəm burda move to. Hara yerini dəyişim deyir bunun. Deyirəm downloadsun içərinə. Obyekti yerindən sildi, göndərdi downloadsun içərinə. Və ya da seçərəm bunu copy to. Obyektin surətini almaq istəyirəm, hara göndərərəm desktopa. İbadələ buferi istifadə olunmadan obyektin surətinin alınması və yerinin dəyişdirilməsi üçün istifadə olunur. Delete obyekti silir. Bax, burada qeyd olunur. Recycle binə düşür, delete vasitəsilə siləndə e, aşağısındakı üçbucağı vurmaqla tamamilə silmək və ya da recycle binə göndərmək kimi əmrləri həyata keçirə bilərik. Tamamilə silmək düyməsini vururam. Bu kompüterdən tamamilə silinir, kompüterin yaddaşından. Bərpa eləmək üçün xüsusi proqramlara ehtiyac var. Shift delete düyməsidir, yəni o. Bir də var adi delete, o isə ə obyektin yerini dəyişdirir recycle binə, oradan da istədiyim vaxt geri bərpa eləyə bilərəm. Növbəti rename əmri gəlir. Rename obyektin adının dəyişdirilməsi üçündür. Objektin adını dəyişdirə bilərik. Bu da oldu organize lent qrupundan həyata keçirilən əmrlər. New bölməsinə gəlirəm. New-un içində new folder düyməsi var. Control shift N-lə də biz bunu həyata keçirə bilərik. Bu yeni qovluq yaratmaq üçün lazım olan düymədir. New item. New item isə yeni obyekt yaradır. Yeni qovluqda yaratmaq olur burdan, shortcutda, bir yeni bir Word dokumenti də, hər hansı bir proqramla yeni bir obyekt, Excel sənədi, Publisher sənədi və s. yarada bilərik biz burdan. Bir də gəlir burada is access. Is access belə deyək, əlçətanlığını asanlaşdırır obyektin. Yəni nə edə bilər bu? Baxın, burada bir library res qovluğu ola bilər. İndi mən bunu yığıştırmışam ekrandan. Geri gətirmə qaydasını öyrədəcəm növbəti hissələrdə. Deməli bu library res qovluğunun içərisinə göndərir. Including library library res qovluğunun içərisinə göndərir obyekti. Map as drive isə şəbəkədə ümumi istifadəyə verir. Map as drive seçdiyim hər hansı bir faylı və ya qovluğu şəbəkədə ümumi istifadəyə verir. Əgər lokal şəbəkə qurmuşuqsa bunun əhəmiyyəti var. Burda ona bir disk adı verir, adını qeyd elirəm, şəbəkədə ümumi istifadəyə verir. Hər kəs şəbəkədə olan hər bir kompüter onu kompüter qovluğunun içərisində disk adı ilə görür və o qovluqdan istifadə edə bilirlər. Bu olduq Nü bölməsindən həyata keçirilənlər, yeni obyekt, yeni qovluq və onu kitabxananın içərisində yaratmaq və s. kimi əmrləri burdan həyata keçirə bilərik biz. Ee, keçək Open bölməsinə. Open-un içərisindən dəyişə bilərik biz. Deməli, Open-un içərisində properties var. Xüsusiyyətlər, xüsusiyyətlərin silinməsi və yaxud da xüsusiyyətlərinə baxış. Baxın, bu obyektin, məsəl üçün properties-ə vururam, onun xüsusiyyətlərinə baxış. Həcmi nə qədərdir, nə vaxt yaradılıb, nə vaxt redaktə olunubdu və s. kimi əmrlərə buradan biz baxa bilərik. Kontekst menyuda olan properties-lə eyni funksiyanı həyata keçirir. Daha sonra burada seçdiyim obyektdən əsl olaraq dəyişir Məsəl üçün qovluğu seçdim, open əmri gəlir. Qovluğu açmaq üçün Windows Explorer və yaxud da File Explorer deyək, o proqram vasitəsilə fayl açmaq olur. Daha doğrusu qovluğu açmaq olur, görürsüz burada. Daha sonra faylı seçsəm, artıq o fayl hansı proqramdan açıla bilərsə, onların adları gəlir burada. Edit, onun redaktə olunması üçündür. Qovluğun üzərinə vuranda aktiv olmur bu. Faylın üzərinə vuranda aktiv olur. Faylları redakt edə bilərik biz yəni. History əvvəlki halına baxır onun. Yəni, e, belə deyək, faylın tarixçəsinə baxmaq üçün istifadə olunur. Onun əvvəlki halı varsa, ona geri qaytara bilərik biz o faylı. Bu open-un içərisindən həyata keçirilən əmrlər. Bir də qaldı burada select. E, lent qrupu. Select lent qrupunun içindən hansı işləri biz həyata keçirə bilərik? Selectin içinde select all var, bütün obyektlərin seçimi. Ee, daha sonra invert selection var, invert selection. Bu seçilmişlə seçilməmişin yerini dəyişdirir. Baxın, məsəl üçün bunu seçirəm. Control düyməsi ilə tək-tək obyektləri seçə bilərəm. Controlu basıb saxlayıb bunu seçirəm, bir də bunu seçirəm. 3 dənə obyekti seçdim. İndi invert selection-a vuran da seçilmişləri saxlayır, digərlərini seçir. Yəni seçilmişlə seçilməmişin yerini dəyişdirir. Select NaNı vurduqda isə heç birini seçmir. Əlbəki, Select dolum əksinə funksionallığa keçirir və ya hansıları seçmişəmsə, Select NaN düyməsini vuran kimi artıq heç birini seçmir. Bu seçimlərlə bağlı əmrlər idi burada. Bu oldu Home tabından həyata keçirilənlər. Qeydlərinizi götürüb burdakı lent qruplarını və onun içində olan əmrləri öyrənə bilərsiniz. Home ev deməkdir. Ona görə ən vacib, ən əsas əmrlər burada yerləşir. Mübadilə büferi ilə Yenə kopyalamaqla, yerini dəyişdirməklə bağlı, yeni obyekt yaratmaq, onu açmaq və xüsusiyyətlərinə baxmaq və onların seçimi ilə bağlı əmrlər Home tabının içərisindən həyata keçirilə bilər. Gəlinm şəhir düyməsinə. Şəhir adından məlumdur, paylaşmaq mənasını verir. Deməli burdan nə iş görə bilərik biz? E, məsəl üçün obyekti seçirəm. Share düyməsi vasitəsilə onu paylaşa bilərəm. Mail ilə, OneNote ilə paylaşa bilərəm. Ətrafımda bir bluetooth qoşulubsa kompüterimə bluetoothla paylaşa bilərəm və s. Müxtəlif formalarda bu obyekti biz paylaşa bilərik. E-mail var burada. Ayrıcı e-mailla göndərə bilərəm. Üzərində vuran kimi Outlook proqramının açılmasını tələb eləyir. Outlooku aktivləşdirmədiyim üçün burada hal-hazırda açılmayacaq. Yəni bu da yenə proqram vasitəsilə mailla göndərə bilərik biz onu. Arxivə göndərə bilərik. Zip düyməsini vurduqda arxivə göndərə bilərik. Baxın, görürsüz, arxivə salır onu. OK düyməsinə vururam, arxivə salır obyekti. Daha sonra burn to disk. Seçdiyim obyekti, eee, optik diskə yazmaq üçündür. Məndə hal-hazırda optik diskləri oxumaq üçün diskavod olmadığı üçün bu əmr aktiv deyil. Kimdə varsa o diskavod, obyekti seçib burn to diskə vuran kimi diskavod açılır, diski daxil etməyinizi istəyir. Həmin optik diski, CD-dividi, onu daxil edirsiz, məlumatı o diska yazır. E, print obyekti çap eləmək üçündür, obyekti çapə göndərir. Print Daha sonra fax obyekti faxla göndərmək üçündür. Fax varsa, kompüterə qoşulubsa, faxla göndərmək üçündür. Daha sonra burada e, bu cent e, lent qrupundan həyata keçirilənlər idi. Burada şoya viz də var. Şoya viz yenə şəbəkədə ümumi istifadəyə vermək üçündür. Şəbəkədə paylaşmaq üçündür. Söhbət artıq burada lokal şəbəkədən gedir. Lokal şəbəkədə xüsusi şəxslərə icazə verə bilərik. Burada şəbəkəyə qoşulmuş kompüterlər gəlir. Onların e, oxuması üçün və ya da yalnız e, oxuması üçün, redaktə etməsi üçün və s. kimi icazələri olaraq biz verə bilərik. Bu lokal şəbəkədə hər hansı bir obyekti ümumi istifadəyə vermək üçün istifadə olunan bölmədir. Və gəlir View Lent tabı. View Lent tabının içində hansı lent qrupları var? Bir daha diqqətlə baxın. Paints lent qrupu var burada. Layout lent qrupu var. Current View lent qrupu, Show Height və Options lent qrupu burada var. Gəlin baxaq bunlar nə iş görürlər. Deməli, birinci növbədə baxıram burada Paints lent qrupuna. Burada var naviqasiya paneli. Bu hal-hazırda gördüyümüz paneldir. Onun ekrana gətirilib ekrandan itirilməsi üçün istifadə olunur. Üzərində vurduqda burada bir sıra əmrlər gəlir. Baxın, naviqasiya paneli hal-hazırda aktivdir. Qabağında işarə qoyulubdur. İşarəni götürsəm onu deaktiv eləyir, ekrandan yığışdırır. Təzədən üzərində vururam onu, ekrana gətirir. Baxın, qarşısında vursam ekrana gətirir onu. Və burada expand open folder açılmış qovluğu genişləndir deyir. Üzərində vuran kimi hal-hazırda hansı qovluqla işləyirdim. Windows, SSDC. Bax bunu genişləndirir. Bunu genişləndirir. Daha sonra show all folders bütün qovluqları göstər, bütün qovluqları belə açıq formada içindəkilərlə birlikdə göstərir. Show library isə kitabxananı göstərir. Baxın, show library kitabxana qovluğunu göstərir. Bayaq sizə dedim, obyekti kitabxanaya, hər hansı bir qovluğu kitabxananın içinə də əlavə eləyə bilirdik. Bu kitabxana qovluğunu göstərmək üçündür. Və kitabxana qovluğunda da Sumaya görə default rejimdə 4 dənə qovluq olur. Documents, Music, Pictures, Videos. Və hər birinin içərisində də baxın, ayrıca sənədləriniz, musiqilərimiz və s. saxlana bilir. Bu navigasiya panelinin parametrlərinin nizamlanmasıdır. Onun ekranda görünüb görünməməsi və onun içindəki qovluqların necə görünməsini bu navigation panelindən nizamlaya bilərik biz. Daha sonra preview panel, ön baxış paneli deyək. Üzərində vurduqda sağ tərəfdə bir ön baxış paneli açılır. Bu nə üçündür? Bu obyekti açmadan məzmununa baxmaq üçündür. Bax, obyektin üzərində vururam, obyektin məzmununu buradan görə bilərəm. Yəni daha doğrusu faylların məzmununa onu açmadan baxa bilərik biz. Baxın üzərində vuran kimi onun məzmununu bu hissədə görə bilərik. Tərkibini bu hissədə görə bilərik. Və details pane gəlir burada. Təfərrüatlar panelidir bu. Üzərində vuran kimi baxın ya preview aktiv olur, ya details pane aktiv olur. Details pane-in üzərində vuran kimi e, burada bir panel açılır. E, Təfərrüatlar paneli. Seçdiyim obyektin təfərrüatlarını burada görə bilərəm mən. Bak burda başlığın adı onun, müəllifi kimdir, ölçüsü nə qədərdir, nə vaxt dəyişiklik olunubdu, slayddırsa əgər məsəl üçün təqdimatdsa, neçə slayddan ibarətdir və s. kimi parametrləri burada biz görə bilərik. Details təfərrüatlarını görə bilərik obyektin. Məsələn, bunun üzərinə vururam, bu obyektin təfərrüatları, qovluğun üzərinə vururam, qovluğun təfərrüatları burada əks olunur. Və gəlir yanında layout bölməsi. Layout bölməsindən bu lent qrupundan qovluq pəncerasında olan yığışdırıram bunu. Qovluq pəncerasında olan obyektlərin görünüşünü nizamlaya bilərik, ölçülərini, görünüşünü nizamlaya bilərik. Nələr var burada? Ekstralar, cycns var, piktogramları, ekstra large lap böyük göstərir. Large cycns böyük formada göstərir oları və görürsüz, ancaq piktogram və ad var hal-hazırda. Medium icons-da da, yalnız piktogram və addır. Yenə burada e, orta ölçüdə göstərir. Small icons kiçiy ölçüdə göstərir. Bir də var list, yenə bu da kiçiy ölçüdə göstərir. E, ölçülər small icons-la listə eynidir. Sadəcə bunların fərqi nədir? List e, siha kimi yığır onu, sütun boyunca yığır, görürsüz, sütun boyunca. Bu sütun dolarsa əgər növbəti sütuna keçəcək. Bu sütun dolarsa növbəti sütuna keçər ancaq small icons sətir boyunca yığır oları. Əgər sıralamanı da əlifba sırası ilə qoymuşamsa, sətir boyunca əlifba sırası ilə sıralayır. Baxın, birinci sətir dolur, keçir ikinci sətirə. O da dolur, keçir üçüncü sətirə, bu formada. List and small icons fərqi odur. Bu sütun boyunca, bu sətir boyunca yerləşdirir. Gəlir və indiyə qədər olanlarda fikir verdisə, obyektlərin biz ölçülərini görə bilmirdik. İndi mən details rejiminə keçsəm Details rejimində qoysam bunu və burada mən faylların ölçülərini də görə bilirəm. Yəni details da standart aldıq susmaya görə 4 dənə parametr əks olunur. Adlar, obyektlərin adları, son dəyişiklik tarixləri, tipləri və ölçüləri. Name, date, modified, type, size. Bunu biz details rejimində görə bilərik. 4 dənə sütunlardan ibarət olur yəni burada. Burada başqa nələri eləyə bilərik? Biz sıralaya bilərik. Dəyişiklik tarixinə görə, üzərinə vuran kimi, dəyişiklik tarixinə görə, artma ilə və ya azalma ilə sıralayır. Və ya həm də ölçüsünə görə artma, hal-hazırda azalmadır və ya həm də artma sırası ilə sıralayır. Görürsüz? Həmçinin buradan filtrliyə bilərik. Məsəl üçün mənə IMN-ni Bular lazımdır. Bax bu, bu bu tipli fayllar, Camrek adlı tipli faylları göstərməyini istəyirəm. Bunun üçün type-ın yanındakı bu işarəni vururam, lazım olan faylları seçərəm mən özümə. Baxın, Document Comtancy Recorder. Bunun fayllar işarəni qoydum, onları göstərdi. Yəni burdan obyektləri biz filtrliyədə bilərik. Bizə lazım olanları göstərsin, yerdə qalanları gizlətsin. Çoxlu obyektlər olan bir pəncərəni açanda bu əmrlər bizim çox köməyimizə çatır. Dəyişlik tarixinə görə nizamlamaq, həcminə görə nizamlamaq, imeni bizə lazım olanların görsənməsi üçün bu details rejiminə keçirib oradan istifadə edə bilərik biz. Daha sonra tiles gəlir. Tiles lövhəciklər şəklində yerləşdirir, plitka formasında görürsüz burada yerləşdirir. Yəni piktogram ad, piktogram ad belə yerləşdirir. Fayllar olduqda faylların ölçüsü də görsənir bu tiles rejimində. Baxın. Plitka formasında yerləşdirildi. Plitka formasında piktogramlar, adlar, hətta onların tipləri də görsənir və e, həcmi də görsənir burada. Və bir də kontent rejimi gəlir, şəkildən də görünür elə. Kontent isə hər obyektə ayrıca sətir ayırır. Baxın, hər obyekt üçün ayrıca bir sətir ayırır. Və i̇ki sütunda əksələtdir məlumatları. Sütunların birində piktogramlar, adlar, tiplər əks oluna bilər, digərində isə dəyişiklik tarixləri və ölçülər əks oluna bilər. Bu da kontent rejimidir. Bu görünüşləri yadınızda saxlamalısınız. Çünki imtahanda sual verilə bilər. Məsələn, bu pəncərənin şəkli kəsilib sual verilir bu hissəsinin. Deyir ki, obyektlər hansı rejimdə əks olunmuşdur? Bilməlisiniz ki, hər obyekt ayrıca sətirdə əks olunubsa kontentdir plitka formasında əks olunubsa lövhəciklər kimi bu tilesdir. Detailsda isə 4 dənə sütunda əks olunur obyekt haqqındaki parametrlər. Və ölçüləri ancaq bu üçündə görsənir. Details, tiles, content fayllarının ölçüsünü yalnız bu üçündə görə bilərik biz. Eee, daha sonra davam eləyək. Deməli, nisbətən biraz içində çox fayllar olan bir qovluq açacam mən ki, burada bəzi əmrlərlə biz daha asan işləyə bilək. Məsəl üçün belə bir qovluq açıram. İndi current view cari görünüşlə bağlı bir pəncərə burda e, bir lent qrupunu görə bilərik biz. Burada nələr var? Burada var sort by, sıralamaq. Yəni pəncərədəki obyektləri nəyə əsasən sıralasın? Olur adına görə. Adına görə alfabə sırası ilə sıralayır. Z-dən A-ya və yaxud da A-dan Z-ə. Baxın burada descending seçilib. Böyükdən kiçiyə deməkdir. Ascending olsaydı kiçikdən böyüyə doğru sıralayardı obyektləri. Daha sonra burada var. Son dəyişiklik tarixinə görə sıralamaq var. Tipinə görə sıralamaq var. Müxtəlif əlamətlərə görə sıralaya bilərik biz burada. Və choose columns düyməsinə vurmaqla da yeni parametrləri bura artıra bilərik ki, burada daha çox parametr əks olunsun. Hal-hazırda 4 parametr əks olunur. Adı, dəyişiklik tarixi, tipi, ölçüsü. Əlavə parametrləri də bura seçə bilərik biz ki, onlar da əks olunsun. Məsəl üçün word count. Məsəl üçün əlavə elədim, baxın. Word count nə iş görəcəyindi? Eee, sözlərin sayını, sənəddə olan sözlərin sayını əksildədirəcək. Baxın, burada görürsüz, sayları Word tipində olan bir sənədlərdə sözlərin saylarını biz buradan görə bilərik. Eee, daha sonra group bay var, qruplaşdırmaq üçündür. Baxın, group bay-a vururam. Nəyə əsasən qruplaşdıra bilərik burada? Adına görə qruplaşdıra bilərik. Niyə qruplaşdırırıq obyektləri? Bir kliklə seçə bilmək üçün. Məsəl üçün, bütün adında 0-dan 9-a qədər olan rəqəmlərlə başlayanları bir qrupa yığdıq, baxın. Qrupu yığdım məndə. A-dan aşağı qədər olan adları bir qrupa, adları i ilə p arasında olanları bir qrupa və s. yığa bilər və qrupun adının üzərində vuran kimi o qrupun bütün obyektlərini biz seçə bilərik. Həmçinin hər bir qrupun qarşısında o qrup daxilində neçə obyekt var deyə onları biz görə bilərik. Qaz məmurə qrup boydan başqa nəyə əsasən qruplaşdıra bilərik? Məsələn, tipinə görə qruplaşdırıram. Baxın, bütün PDF-ləri, Adobe Acrobat dokumentləri bir qrupa yığdı. Bütün qovluqları bir qrupa, GIF faylları bir qrupa, Word sənədlərini bir qrupa məsəl üçün yığır. Tiplərinə görə baxın, PNG-ləri, temp fayllarını, 97 2003 Word sənədlərini, Excel sənədlərini bir qrupa yığır. Və hər bir qrupunda qarşısında baxın, onların E, saylara əks olunur. Bu qrupun daxilində neçə obyekt var, onların sayları əks olunur. Və aşağıda baxın, burada qruplaşdırma düyməsinə də vura bilərəm. Nanı vursam qruplaşdırmayacaq artıq. Baxın budur. Yəni bir kliklə seçə bilmək üçün obyektləri, daha asan işləmək üçün biz onları qruplaşdıra bilərik. Add columns düyməsi gəlir. Baqırcı düymə ilə demək olar ki, eyni funksiyanı yerinə yetirir. Sort bayın içindəki, burada görürük biz, standart halda burada 4 dənə sütun var idi. Name date modified type size birini bayaq artırmışdım word countu yenə burdan add kolonsundan artıra bilərik choose columns bölməsinə keçib artıra bilərik və yaxud mövcud olan sütunları silə bilərik istəməsək bax word countun qarşısındakı işarəni götürdüm onu vururam okay vururam o artıq oradan yığıltdır və burada size all columns to fit yani bütün sütunları deyir uyğunlaşdır sütunların enlərini uyğunlaşdır Yəni nə deməkdir? Bu məsəl üçün baxın, bu sütunun eni çox böyükdür. Onsuz da içindəki məlumata uyğun deyil. Məlumat azdır içində, çox böyükdür. Və yaxud da məsəl üçün baxın, bunun eninə. İndi gəlib mən burada size column to fit vursam, artıq içindəki məlumata uyğun olaraq onların ölçülərini nizamlayacaq. Yəni enlərini, sütunların enlərini içindəki məlumata uyğun nizamlayır. Ee, kiçikdirsə məlumat kiçildir, böyükdürsə içindəki məlumat bu sütun enlərini böyüdür. Biz bunu mausla da eləyə bilərik. Bax, sütun başlıqları, hər bir sütunun başında onun adı qeyd olunubdur da. Ora gələndə iki tərəfli ox işarəsi gəlir. Burdan da tutub darsa bilərik, onu genişləndirə bilərik biz. Bu current view-nun içindən həyata keçirilənlər idi. Cari görünüşlə bağlı əmrlər idi. Şu hide bölməsinə gəlsək, burada var birinci item checkbox. Item checkbox nədir? Ob'yektlərin seçimi üçün qarşısına belə balaca qutular qoyubdur obyektlərin seçimi üçün. Məsələn, bax bu qutunun üzərində vuran kimi ən yuxarıdakı bütün obyektləri seçə bilərəm mən. Və yaxud da lazım olmayanları içindən çıxa, yəni çıxdaş eləyə bilərəm. Baxın, bu işarələri götürüb çıxdaş eləyə bilərəm. Yəni bunun üçündür, seçimi asanlaşdırmaq üçün. Bu olmasa da kontrol düyməsi ilə onsuz da dənə-dənə seçə bilərik biz. Kontrolu basıb saxlayıb dənə-dənə seçə bilərik. Bu olmasa da, yəni kontroldan istifadə eləyə bilərik. Bu sadəcə işimizi asanlaşdırır. Məsələn, şündi deyirəm heç göstərmə onları. Qabaqlarında çəkboxları göstərmə, seçim üçün olan düymələri. Bu zaman necə seçə bilərəm? Birini seçdim, Shifti basıb saxlayıb sonuncunu qeyd eləsəm bütün o aralıqda olanları seçir. Shift qonşu olanları seçir. Birini seçib, Controlu basıb saxlayıb istədiyim birinin üzərində sol düyməni klikləməklə oradan burdan, yəni məsafədə olan obyektləri də biz seçə bilərik belə. Və ya hətta qabağına çəkbox qoyuruq, oradan asanlıqla istədiyimizi qeyd edirik qarşısında. Burada var file name extension faylların ad genişlənmələrini göstər. Hal-hazırda işarə qoyulubsa göstərir. Baxın budur. docx-lar və ya həm də pdf-lər ad genişlənmələri görsənir. İşarəni götürsəm ekrandan onlar yığışdırlar. Baxın artıq tipləri görə bil görə bilmirik tiplərini biz. Bunu ə, bayaq hardan elədik? Bunu fayldan Change folder and search options-dan view-dan da eləyə bilərdik biz ki, extensionlar görünsün yə görünməsin. Daha sonra hidden items, hidden items bu gizlədilmiş obyektlərin görünüb görünməməsi üçündür. Hal-hazırda gizli obyektlər görsənmir. Baxın, məsəl üçün mən bu qovluğun üzərində sağ düyməni vururam. Properties-dən o qovluğu gizlədirəm. Hidden düyməsinin qabağını işarə qoydum. Bütün daxilində olan qovluqlarla birlikdə onu gizlədirəm. Və hal-hazırda baxın, o qovluq artıq görünmür. Gizlətdim. Bəs gizli obyektlərə necə baxmaq olar? View-un içində Show Hidden içərisində Hidden Items qabağını işarə qoysam, artıq gizli obyektlər rəngi solğun formada görsənir. Bunu biz bayaq dediyimiz kimi Folder and Search Options pəncerasından da həyata keçirə bilərdik. Əskizliyin necə aradan qaldırım? Hal-hazırda görünənir gizlidə olsa. Eee, deməli sağ düyməni vururam üzərində, properties-dən hidden-in qabağındakı işarəni götürürəm, artıq olur adi qovluq. Gizli obyektlərin görünməməsi rejiminə qoysam belə artıq o qovluq görünəcək. Çünki onun gizliliyini aradan götürdüm mən. Eee, burada nədir? Burada isə hide selected items, seçilmiş obyektləri gizlət. Məsələn, çün gəlirəm burada bunu seçirəm. Kontrolu basıb saxlayıb bunu seçirəm. Bunu seçirəm və Hide selected items birbaşa onları gizlədir. Kontekst menyusundan da eləyə bilərdim bunu, burada da düymə qoyublar, asanlıqla oradan gizlədə bilərik biz onları. Və yaqında geri qaytara bilərik Hidden items düyməsi vasitəsilə. Gizliliyin də aradan qaldıraq, sonra mən bunları tapa bilim, seçirəm, kontrolu basıb saxlayıb digərlərini də seçirəm o gizlədilmişləri. İndi üzerinə bir dəfə də vursam, o əməliyyatı tərsinə çevirir, artıq gizliliyi götürür onun üzərindən. Bu belə, növbəti lent qrupu options lent qrupu gəlir. Xüsusiyyətlər lent qrupu. Burada change, folder and search options böyüməsi var yenə. Yenə bayaqki pəncərəni açır bu. Yenə ümumi parametrlər, view-un içində görünüşlə bağlı parametrlər, search-ün içində isə axtarışla bağlı parametrləri biz nizamlaya bilərik. Bu da oldu. Deməli File Explorer pəncərəsi haqqında ümumi məlumat. Ümid eləyirəm ki, sizin üçün yararlı oldu, xeyirli oldu. Danışdıqlarımın əsasında öz qeydlərinizi götürüb öyrənə bilərsiniz. E, digər əvvəlki versiyalarda, məsəl üçün Windows 7-dən imtahana düşən vaxtlar, ondan sonra düşən vaxtları bu bölməyə aid qəbulda suallarla rastlaşırdıq biz. Ya diginciyə nəzərləşəcəyik, bölməyə aid, yəni ola bilər buna aid suallar, çünki Windows 10-un ən vacib pəncərələrindən biridir bu. Bütün faylların və qovluqların idarə olunması bu pəncərə vasitəsilə həyata keçirilir. Ona görə yaxşı olar ki, danışdıqlarımız əsasında öz qeydlərinizi aparıb bunu öyrənəsiniz. Hələlik bu qədər. Bu videonu burada yekunlaşdırıram. Növbəti videolarda Windows 10-a aid olan Digər hissələr kontrol paneldir, settings pəncerasıdır, fayl qovluqlarla işdir və s. Bunlar haqqında əlavə məlumat yenə verəcəm. Hələlik sağ olun, bu günlük bu qədər.